Sabirabaddan olan gənclər qalib ordu sıralarında vətən keşiyi çəkmək üçün hərbi xidmətə yollanıb. Bu münasibətlə yola salma tədbiri düzənlənib. Bayraq meydanında keçirilən yığıncaqda rayon icra hakimiyyəti, hərbi komissarlığının nümayəndələri, vətən müharibəsi iştirakçıları, o cümlədən çağırışçıların valideynləri iştirak ediblər. Öncə tədbirdə himn səsləndirilib. Şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edilib. Daha sonra tədbirdə çıxış edənlər çağırışçılara uğurlar arzu ediblər. Ordu quruculuğu sayəsində Heydər Əliyev ideyaları, eləcə də Prezident Ali Başkomandan İlham Əliyevin milli ordumuzun daim möhkəmlənməsi üçün göstərdiyi diqqət və qayğı bir daha nəzərə çatdırılıb. Vətənə layiqli xidmətin önəmindən söhbət açılıb. Bildirilib ki, vətənimiz əmin əllərdədir və xain düşmənin həmlələrini istənilən an qarşısını almağa qadir ordumuz var. Buna misal olaraq aprel döyüşlərində qazanılan zəfərdən, həmçinin iyul hadisələrində düşmənin təxribatının qarşısının alınmasından danışılıb. Həmçinin bildirilib ki, vətən müharibəsində Azərbaycan ordusu Ali Başkomandanlığının rəhbərliyi altında 44 günə torpaqlarımızı yağı düşməndən azad etdi. Qeyd edilib ki, şəhidlərimizin qanı bahasına alınan torpaqların qorunması gənclərimizin ən müqəddəs vəzifəsi sayılır. Bir daha diqqətə çatdırılıb ki, indi gənclər bütöv Azərbaycan torpaqlarının keşiyində bir daha dayanmağa yola düşür. Yeni yola düşən hərbi çağırışçılarda görüşdə inam hissi ilə işğaldan azad edilən torpaqlarımızın keşiyində mərdliklə dayanacağını bildirib. Yola salma mərasimində öncə çağırışçılar bayraq müzeyində olublar. Gənclərə Azərbaycanın zəngin tarixini, qədim dövlətçiliyini əks etdirən atributlar barədə məlumat verilib. Tədbirdə hərbi vətənpərvərlik musiqiləri səsləndirilib. Həmçinin mədəniyyət işçilərinin vətənpərvərliyə qəhrəmanlığa həsr etdiyi səhnələr nümayiş olunub. Mən bu günləri fəxr edirəm ki, vətənimizin keşiyində dayanmaq üçün hərbi xidmətə yollanıram. Bu münasibətlə hərbi xidmətə yollanan bütün çağırışçılara, bütün yoldaşlarıma sağ-salamat gedib qayıtmaqlarını arzu edirəm. İlk öncə torpaqlarımızın ərazi bütövlüyü uğrunda canından, qanından keçmiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm, ailələrinə, yaxınlarına və səbir diləyirəm. Allah bütün qazilərimizə, xəstələrimizə, yaralılarımıza uzun ömür, can sağlığı versin. Mən bugün fəxr edirəm ki, qalib ordunun əsgəri olacağım gələcəkdə. 4 illik ali təhsildən sonra inşallah bugün hərbi xidmətə yola düşürük. İnşallah Allahın izni ilə bugünə qədər orta məktəbdə, universitetimizdə müəllimlərimizin bizə həsəd hissi ilə həmişə vurguladığı bir söz var idi ki, inşallah vaxt gələr Qarabağı azad eləyərik və gənc əsgərlərimizi yola salmazdan əvvəl onu qeyd edib yola salarıq. Şükürlər olsun ki, Müzəffər Ali Başkomandanın başçılığı altında rəşadətli ordumuz Qarabağı düşmən tapdağından azad elədi. Keçən il bu vaxtı Tovuz döyüşlərinin başladığı gündür. Başda Polad Həşimov olmaqla bütün şəhid olan əsgərlərimizə Allahdan rəhmət diləyirik. Onların qanı bahasına azad elədiyi torpaqları son nəfəsimizə qədər qoruyasaq. Uğurlar arzu edirəm bütün əsgərlərimizə, Ali Başkomandana. Şükür Allah'a ki, ölkələr içində tanınmış ölkəyik. İnşallah seçilən ölkələrdən olacaq. Daha sonra hərbi çağırışçılar üç rəngli bayrağımızı öpərək onlar üçün ayrılan avtobusla hərbi xidmətə yola salınıb. Qurban Vidadoğlu, Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.